Azərbaycanın baş prokurorluğu Ermənistanın Azərbaycanın mülki əhalisinə qarşı hücumları ilə bağlı yeni məlumat yayıb. Qurumun mətbuat xidmətindən verilən məlumata görə Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində 31 mülki şəxs qətlə yetirilib, 164 nəfəri isə yaralanıb. Yararsız vəziyyətə düşmüş mülki obyektlərin sayı 142, çoxmənzilli yaşayış binalarının sayı 45, yaşayış evlərinin sayı isə 1054-dür.